Ağır yol nəqliyyat hadisəsi gün orta saatlarında rayonun Pensər-Hamuşan yolunda yolsuzluq şəraitində qeyd alınıb. Lənkəran rayonunun Mamusta kənd sakini Akif Vəliyevin idarə etdiyi Qazel markalı yük avtomobili idarə etmədən çıxara qaçıb. Nəticədə sürücü ağır dərəcəli bədən xəsarətləri alaraq Lənkəran rayon mərkəzi xəstəxanasına aparılıb. Onun sərnişini Astaran rayonunun Mutlu Yataq kənd sakini 31 yaşlı Amid Nəsirli hadisə yerində dünyasını dəyişib. Mərhumun meyti aidiyyəti üzrə təhvil verilib. Fakla bağlı araştırma aparılır. Turan Mahmudov, Bakı Xəbər TV, Astara.